10 ildən çoxdur ki, yüksək nailiyyəti ilə Respublikamızda tanınan Milli Qəhrəman Mübariz İbrahimov adına Biləsuvar Təhsil Kompleksi növbəti uğura imza atıb. Ötən gün təhsil kompleksi ilə Bakı Ali Neft Məktəb arasında qarşılıqlı əməkdaşlıq memorandumu imzalanıb. 2010-cu ildən fəaliyyətə başlayan və uğurları ilə ölkə miqyasında tanınan Milli Qəhrəman Mübariz İbrahimov adına Biləsuvar Təhsil Kompleksi növbəti yeniliyə imza atıb. Regionlarda fəaliyyət göstərən Qabağcı Lisey Təhsil Kompleksləri sırasında ilk dəfə olaraq Biləsuvar Təhsil Kompleksi Respublikanın nüfuzlu təhsil ocaqlarından olan Bakı Ali Neft Məktəbi ilə qarşılıqlı əməkdaşlıq memorandumu imzalayıb. Biləsuvar Təhsil Kompleksi ilə tanış olan qonaqlara son illər təhsildə tətbiq olunan ən mütərəqqi elmi-texniki yeniliklər STEM layihəsi barədə ətraflı məlumat verilib. Hər il qəbul imtihanlarında 100%-lik nəticə ilə ali təhsil müəssisələrinə daxil olan məzunların fotosistentinə baxış keçirilib. Hər iki təhsil ocağının rəhbərləri çıxış edərək qarşılıqlı əlaqələr nəticəsində əldə olunacaq uğurlardan danışıb. Bildirilib ki, böyük əhəmiyyətə malik bu memorandum çərçivəsində Bakı Ali Neft Məktəbi və təhsil kompleksi arasında təhsil, təlim, tədris sahələrində qabaqcıl təcrübə mübadiləsi aparılacaq, yerli və beynəlxalq səviyyəli seminar, vebinar, tələbə və şagirdlər arasında konfransların, simpoziumların və debatların keçirilməsi təşkil olunacaq. Bundan başqa qərar qəbul etmişik ki, bizim müəllimlərimiz burada müxtəlif master klaslar keçsinlər, professorlarımız master klaslar keçsinlər və ali məktəb ilə məktəb arasında sıx əməkdaşlıq yaransın. Çünki liseylərdə, məktəblərdə təhsil alan şagirdlər gələcəkdə universitetlərdə çox effektiv təhsil alırlar. Yəni bizim uğurumuz universitetlərin uğuru. Orta məktəblərdə deməli təhsil alan şagirdlərin bilik səviyyəsindən bilavasitə asılıdır. Bu əməkdaşlıq bizim pedaqoji heyətin təcrübəsinin artırılması üçün və həmçinin şagirdlərimizdə Ali Neft Məktəbinə qəbul olması üçün daha stimullaşdırıcı bir xarakter daşıyacaqdır. Memorandum imzalandıqdan sonra ilk atılacaq addım bizim təcrübəli pedaqoji heyətimizin Bakı Ali Neft Məktəbinin elmi praktiki konfransında iştirakı və onların təcrübəsinin bölüşdürülməsi, şagirdlərimizin ora ekskursiya olunması bir həftəlik tələbə həyatını yaşamaqları olacaq. Qeyd edək ki, 11 illik fəaliyyəti müddətində təhsil kompleksini 283 məzun bitirib. Təhsil kompleksi 2015-2019-cu illərdə Dövlət İmtahan Mərkəzinin elmi statistik təhlilinin nəticəsinə uyğun olaraq qəbul imtahanlarında şagirdlərin yüksək bal göstəricilərinə görə ölkə birincisi elan olunub. Hazırda kompleksdə 500-dən çox şagird 1-ci, 11-ci siniflərdə təhsil alır. Əyyub Türkay, Samir Qurbanov, Zahid Aydınoğlu, Biləsuvar.